Şəkidə Çaqqal kəndlərdən birində sakinlərə hücum edib. Hadisə günorta saatlarında rayonun Başkərdə kəndində qeydə alınıb. Kəndin yaxınlığındakı meşə zolağından bilinməyən səbəbdən qaçaq düşən eyni Çaqqal kəndin bir neçə hissəsində bağda işləyən insanlara hücum edib. Nəticədə ümumilikdə 2 nəfərdən biri az yaşlı olmaqla 13 yaşlı Sahibə Umarova və 45 yaşlı Fazil Quliyev bədənlərinin bir neçə hissəsindən aldıqları yaralarla Şəki Mərkəzi Rayon Xəstəxanasına müraciət ediblər. 13 yaşlı Sahibə qardaşı ilə bağda oynadığı anda Çaqqal onlara hücum edib. Qardaşına tərəf gələn Çaqqalın qarşısına keçən qız ayağından yaralanıb. Çaqqalın hücumuna məruz qalan qızın babası ilk dəfədir ki, belə halla üzləşdiyini bildirib. Azınlaşmış Çaqqal daha sonra qonşuluqda olan bir nəfərə də xəsarət yetirib. Ağacları budayan 45 yaşlı Fazil Quliyev ayağından xəsarət alsa da Çaqqalı zərərsizləşdirərək öldürə bilib. Vətəndaşları dişləyən Çaqqal xəsarət alan Fazil Quliyev tərəfindən öldürüldükdən sonra müvafiq qurumlar tərəfindən başı kəsilərək götürülüb, cəsəd isə dərmanlanaraq basdırılıb. Həkimlər müraciət edən 2 nəfərə ilkin yardım göstəriblər. Həmin şəxslərə quduzluq əleyhinə peyvənd vurulub və əlavə tibbi yardım göstərildikdən sonra onlar evə buraxılıblar. Qeyd edək ki, Şimal-Qərb bölgəsində ötən ildə Çaqqallar Zaqatala və Qax rayonlarında sakinlərə hücum çəkib. Jalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Şəki.